Bir qədər əvvəl sizə xəbəri təqdim elədik. Azərbaycanla Fransa arasında işğaldan azad olunan ərazilərdə mina təmizləmə sahəsində əməkdaşlığa dair sənəd imzalanacaq. Söz verdiyimiz kimi indi bu məsələnin müzakirəsinə keçid alacağıq. Qarabağ müharibəsi başlayan gündən münaqişə bitənə dək biz Minsk qrupunun həmsədr ölkəsi olan, daha doğrusu həmsədr ölkəsi olduğunu unudan bu müddət ərzində və tərəfli mövqe sərgiləyən Fransanın Qarabağda humanitar məsələlərdə indi rol oynamaq istəyir. Fransanın Minsk qrupunun həmsədr ölkəsi kimi bu təkliflə çıxışı ümumiyyətlə nə anlama gəlir? Qeyd eləmişdik, suallarımız var bu məsələ ilə bağlı. Ümumiyyətlə, mina təmizləmə sahəsində Fransanın ümumiyyətlə hansı təcrübəsindən biz yararlanacağıq? İndi bunu müzakirə eləyəcəyik. Siyasi şərhçi Zaur Sadiqbəyli bizimlə birbaşa bağlantıda olmalıdır. Zaur bəy, salamlayırıq sizi. Xoş gördük efirimizdə. Necəsiniz? Təşəkkür edirəm, Zaur bəy, yaxşı olasınız. Bilirsiniz, Ermənistanın bu haqsız mübarizəsində hər cür əsasız ittihamlı Azərbaycanın haqlı mübarizəsinə qarşıydı Fransa. Amma digər tərəfdən də həmsədr ölkədir və buna baxmayaraq mina xəritələrinin qaytarılması ilə bağlı bu müddət ərzində heç bir təşəbbüslə də çıxış eləməmişdi. Amma indi belə bir sənəd müzakirə mövzusudur. Biz bunu necə anlamalıyıq? Nə deməkdir bu sənəd? Məncə bu sənəd o deməkdir ki, Fransanın establishmentdə mentalitet, deməli, fikirlər dəyişir və Fransa istəyir Azərbaycanla əməkdaşlıq eləmək. Və məncə Fransanın hökuməti, Fransa hökuməti istəyir bu ilə, çünki bilirsiniz, bu böyük bir sazişdir Fransa üçün, 400 milyonluq deyilənə görə və bu çox elə imkan yaradacaq ki, Fransa mütəxəssisləri gəlsin və Azərbaycanda minaları təmizləsin. Ona görə də elə hesab etmək olar ki, Fransa elə bir ki, əməkdaşlıq, bir dostluq, bir işarə kimi Azərbaycan üçün bu müqaviləni imzalamaq istəyir. Siz qeyd elədiniz ki, Fransa yəni Azərbaycandan əməkdaşlıq eləmək istədir. Mən biz sizə bağlanmazdan əvvəl də qeyd elədim. 44 günlük vətən müharibəsində Fransa bizim yanımızda deyildi və o öz həmsədir ölkə olduğunu da unutmuşdu. Amma indi müharibə bitib, artıq məsələlər öz qaydasına düşüb. İndi mina xəritələrinin qaytarılması ilə bağlı əməkdaşlıq eləmək istəyir. Niyə bu məqamda Fransa bizimlə əməkdaşlıq eləmək istəyir? Burada əsas məqsəd nədən ibarətdir? Gəlin belə danışaq da. Fransada iki qüvvə var. Dərinliyə getməyək. Bir tərəfdən erməni lobbisi Fransanı girov götürüb, establishmenti. Obisi tərəfdən də fransız iş adamları, mən şəxsən bir neçəsini tanıyıram və onlar da Azərbaycanda işləmək istəyirlər. Və o ikinci qüvvənin, indi onlar Fransa hökumətinə bunu neçə dəfə çox vaxtları deyirlər ki, onlar istəyirlər ki, Azərbaycana gəlsinlər, orada işləsinlər. Amma Fransanın bu mövqeyi, bu gərisi mövqeyi və erməni lobbisinin belə bir buna deməli yol verməməsi Fransa iş adamlarına Azərbaycanda işləmək imkan verir. Ona görə də Fransa hökuməti bunu nəzərə alaraq məncə deməli qərara verib bu belə bir addım atsın. Zaur bəy, ümumiyyətlə necə düşünürsüz? Fransanın mina təmizləmə sahəsində Qarabağda işlərə cəlb olunarsa, onların hansı təcrübəsindən biz yararlana bilərik? Hansı təcrübəsindən söhbət gedir? Və nəzərə alsaq ki, Qarabağda minaların sayı və yerləşdirilməsi baxımından vəziyyət çox qəlizdir. Deməli, gəlin belə deyək də, Fransanın öz xüsusi komitəsi var, agentliyi var və onların deməli sədri Azərbaycana gəlmişdi ayın 15-də səhv etmirəmsə Gerard Chesney. Mən baxdım bu tarixdə onlar nə ilə məşğul olmuşdular. Bilirsiniz, 1945-ci 1980-ci ildən qədər Fransada 13 milyon mina deməli zərərləşdirilib bu agentliyi tərəfindən. Yəni demək olar ki, Fransanın öz torpağında 2-ci dünya müharibəsindən qalmış bu təcrübə yavaş-yavaş deməli genişləndirib, mütəxəssislər yetişdirilib və sonra da bütün münaqişələrdə, xüsusən də indi Fransanın öz deməli prioritet sahəsi var Afrikada və amma ancaq Afrikada yox, keçmiş Yuqoslaviyada, sonra da Afqanistanda, indi İraqda deyirlər yox, amma çünki İraqa, deməli, İraqda münaqişə olanda Amerikanın Fransa qarşı çıxmışdı, amma mütəxəssislər yenə də göndərmişdi. Ona görə də Fransanın böyük, deməli, belə təcrübəsi var. Mən qeyd etmək istəyirəm ki, onların ölkədə sistemi biraz çox qəribədir, çünki o, deməli, yanğına qarşı, yanğınla mübarizə edən, deməli, o agentlərinin, pajarnikların, onların hamısı, deməli, ikinci peşəsi var. Onlar, deməli, bombalar və minalar zərərləşdirmək üçün
xüsusi kurslar keçirlər və bütün Fransanın 5000-dən çox hər hansı bir şəhər və qəsəbədə xüsusilə belə bir deməli yanğına qarşı sapör pompiye deməli professional belə peşəkar deməli xidmətlər var. Və çox vaxtı olub, indi bilirsiniz ki, Fransada çox haqda olur 1995-ci ildə Əl-Cəzayirdə İslam qrupu Fransada teraklar törədi bir neçə dəfə Fransanın Paris metrosunda və o vaxtdan deməli hər hansı indi bugündə də harada ki bir qovluq, bir paket, bir çamadan kimsə unudur və qalır, dərhal o xidmətlər gəlir, deməli sahəni əhatə edir və xüsusi maşınlarla, robotlarla və də əməkdaşlar onu zərərləşdirir və ya partladır. Yəni onların təcrübəsi bu sahədə çoxdur. Aydındır. Təşəkkür edirik sizə Zaur bəy. Minnətdarıq efirimizə bağlandığınız üçün.